Hamı deyir ki, qaynana ilə gəlin heç vaxt yaxın ola bilməz. Mən də bəlkə bir vaxtlar buna inanırdım. Ta ki həyat məni başqa cür sınayana qədər. İki uşaq, yorğun günlər və içimdə susmayan təkcə bir sual vardı. Mən öz həyatımı necə quracam? 8 il əczaçı kimi çalışmışdım, amma artıq fərqli bir yol axtarırdım. Evdən çıxmadan öz ayaqlarım üstündə dayanmaq istəyirdim. 5 il öncə bir gecə çox düşünmədən qərar verdim. Qrafik dizayn. Bəlkə də risk idi, amma bu gün baxanda həyatımın ən doğru qərarı idi. İndi 5 ildir bu sahədəyəm. Brendlərlə işləyirəm, reklamlar idarə edirəm, təlimlər keçirəm. Amma bu hekayənin görünməyən bir tərəfi var. Mənim ən böyük şansım mənim qaynanamdır. Çünki mən işləyəndə o uşaqlarıma sadəcə baxmır, mənim arzularıma sahib çıxır, məni dəyişməyə çalışmır, olduğum kimi qəbul edir və hər uğurumda ən səmimi sevinən insanlardan biridir. Bəzən deyirlər ki, qadın qadına mane olur, amma mən başqa bir həqiqəti yaşadım. Qadın qadına dəstək olanda bir ailə yox, bir həyat dəyişir. Bəs sizin qaynananız sizə dəstək olur? Rəylərdə qeyd edin.